dedi ki Vüsal biraz coşkun təbiyyətli və çılgın uşaqdır. Biz bunun şahidi olsaq da sonradan gördük ki, o həm də qəlbi təmiz, ürəyi açıq uşaqdır. Yaxşı məşğul olsa, yaxşı musiqiçi olacaq. Neyiniyək, deyirlər, dəcəl uşağın gələcəyi yaxşı olur. Əsərlərində novatorluq yaradan bəstəkar olmuşdur. Onun mahnı və yaradıcılığı xalqımızın tərəfindən çox sevilərək daha çox yaddaşlarda qalmışdır. Dərələr, çay mahnısı, ağ çiçək, liman, dağlar, Sıravi Əhməd, Gəncədən gəlirəm, Kəpənək, Can Azərbaycan, Ayrılıq, Payız gəldi, Beyrəyin mahnısı, Şirindir kimi mahnıları müğənnilər tərəfindən sevilərək oxunur. Emin Sabitoğlu, Dədə Qorqud, Gün Keçdi, Baladadaşın İlk Məhəbbəti və s. kimi filmlərdə gözəl musiqilər yazmışdır. Emin Sabitoğlu görkəli dramaturq Sabit Rəhmanın oğludur. Şirin dil, şirin dil, al bağrının şirin dil. Nə deyirsə yar desin, öz dilimdir şirin dil. Emin Sabitoğlu, şirin dil. Thank you.
İfa edin birinci sinif şagirdi Eyyubov Mirusif. Nağarada məktəbimizin müəllimi İntiqam Musayev. Thank you.
Əhməd Zərbalayev Vüsalı. Namaradan Hüseyin İmdan. Thank you.
Musiqi can verir ruha əzəldən. Musiqi qəlb alır min bir gözəldən. Xəyalı oxşayan hər təranəsi, min şair qəlbidir bir canan səsi. Hər incə pərdənin öz aləmi var, bəzən nəşəsi var, bəzən qəmi var. Musiqi daşları gətirir dilə, ram olur səsinə vəhşilər bilir. Fortepiano da ifa edir. Məmməd Ubaq Salih, müəllimi Ufani Mehdiyev.